Səhər ölmək istəyirəm. Gecə ölsəm bağışla. Bilmirəm necə yaşadım, necə ölsəm bağışla. Tanrıdan bəxt borc alsaydım, sənə də saxlayardım. Ağlamağı bacarsaydım, sənə gün ağlayardım. Gizli ölmək istəyirəm, xəbər tutsan, bağışla. Qorxuram unutmayasan, yox, unutsan, bağışla. Qışda ölsəm qəm eləmə, yerim isti olacaq. Ruhum uçub cəhənnəmə gedən, tüstü olacaq. Səssiz ölmək istəyirəm, səsim gəlsə, bağışla. Sensiz ölmek isterim. Sen de ölsen. Bağışla.